miətlə recordinglə gedir, axırda yenə də atacağam. Bir də dərsləri yükləyib saxlayırsınız yoxsa yox? Bəli. Bəli, bəli. Ha, yükləyib saxlayın. Valla qəsd belə xətt sözüm eqo səslənməsin. Burda indi nə deyirəmsə onları saxlayın, vallahi Allah haqqı. Yəni belə sımasın o burda verdiyim indi özünüz görünüz, məsələn, readinglərdən bizim strategiyalarımız, əlavələrimiz də olacaq axırın dərslərdə. Yəni is kursu axdına oza ehtiyacı yoxdur. O videolar ilə sonra da götürüb baxasaz yaxşıdır. Amma bir dənə də müjdə xəbərim var. Ümiyyətlə mən Udemy üçün dərslər hazırlayıram indi hal-hazırda. Bu həftənin birinci üzümüzə gələn də birinci günü bir həftə ərzində hazır olacaq. Orda olan dərslər düzü pulu dərslərdir amma bu kurslara qoşulanlara onu pulsuz verəcəm. Amma orda necədir? Orda komple şəklində deyil də hər mövzu ayrı-ayrıca izah olunacaq. Readingi məsələn true olsa ayrıca izah olunacaq. E, Matchingləri ayrıca writing-lərin özündə də belədir. Başqa heç düz ümumi də 30% rahat edir. Onu da sizlərə paylaşacağam. E, promokodu paylaşacağam, oradan götürərsiz, tamam mı? Ya da istəsəz onu video şəklində atacağam sizə də. E, sadəcə bu dərsləri də qarşı xahiş edirəm mümkün qədər saxlayın özünüzdə. Deməli siz qarşı reading inkişaf etdirmək istəyisinizsə, niyə ki ən vacib saytlardan biri budur. Yəni mən e, belə deyim də readingin altınab adlarına baxsaq, məsələn, biolojiya mətni olsun, nə bilim hər hansı bir new environment-a bağlı olsun, ə, nə bilim digər mövzular olsun, hamısı burdadır. Bu məsələn, cicirvelin, məsələn, xərçən xəstəliyinə bağlı, düzdür? Nə qədər məlumat istəsəsəz var qız. Özə burdakı mətnlərdə şablon deyil ha. Qurdakı mətnlərin çoxsu IELTS mətnləridir, başa düşdünüz? IELTS-in də çox readingləri bax burdan hazırlanır. Bir dənə ipucu deyim sizə. Gəl axşamı buları bilsəc demirəm buları əzvär öyrənin ha oxumağınız kifayət edir. Başa düşdünüz? Anamı? Oldu. Bu saytı axırda burada qalacaq. Axırda sizə göndərəcəm. Yaxımı? Gəls. Deməli listening. Kimin listeninglə bağlı məlumatı var? Məsələn, listeningdən insədən section olur, gəls. 4, düzdür? Hər <hı> section <seçşonun hı> bölgesi necə gedir? Onu bilirsiniz yoxsa yox? Hey. <hı> Aha. Gəls, deməli, listeningdə 4 section var. 4 dənə part var. Hər partın özünün ağırlığı var. Belə deyim də, birinci part və ikinci part orta asan qiymətləndirilir. Amma 3-cü və 4-cü partlar niyə part adlandırıram? Çünki artıq readingin o section söhbətləri yoxdur. Ola bilər məsələn, əvvəlləri məsələn kitablarda falan section görərdiniz, amma fikir verin burada da. Əvvəllər necə idi? Section 1 olurdu. Sonra section sözünü dəyişi vəradılar part. Bu elə-belə informasiyadır, amma yenə də yadınızda qalsın. Guys, section 1-də sizə kiçik bir conversation tipli bir çalışmalar verilir. Bax, məsələn, burada başlayır. Səs yazma burada da heç. 1-dən 6-ya qədər sual verir, düzdür mü guys? Cəhddə nə deyir? stəna 2 aha və və ya hərflərdən artıq üç sözdən artıq və ya hərflərdən artıq olmayaraq yaza bilərsən. Yəni hər şey açılıqdır, məndə göstərmirəm. Ekran göstərir. Nəyi göstərir? Vallah, səndə açıqlıq göstərmir. Ha, açılmır. Bəcəyib girib çıxasan? Yə, də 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 yox. Okei. Deməli qaydas Listeningdə 1-ci sectionda bizə spelling tipli testlər düşür. Bir növ deyə. Məsələn, adların spelling-i ola bilər, heyvan adları, insan adları, yer adları, şəhər adları olsun və s. düzümü? Yəni bu nə deməkdir? Yəni ancaq bunlar spelling üzərində qurulub. Məsələn, burada uşaqların yəxi heç. Məsələn, ad söhbəti var i burada. Michel, nə bilim, nəsa ad gələcək, düzdür? O adı deyib onu hərf-bəhrf spelling eləyəcək. Ümumi tələffüz testləri ilə aranız necədir qəss? Yaxşıdır yoxsa pis? Normal. Normaldır. Normal. Hı. Hmm. Başqa hərfləri çıxsaq yaxşıdır. Hə, başqa hərfi çeydi. Onlar biraz çətin. Məsələn, olur. mən onları məsələn bu gün izah <laughs> eləyəcəm. Deməli əslində onu çapından sulan öyrənmək yaxşı idi. Siz necə? Məsələn, o G, D, H, J-dir, düzü, səmit cəslərdə. Məsələn, biz ona deyirik, bura yazıram, elə-belə -elə qalsın. Məsələn, gil səsidir, hıl səsidir, jil səsidir, düzümü? İngilislər bunu bunu birincisini c oxuyur, ikincisini e oxuyur, üçüncüsünü j. Düzü? Bunlar həmişə qarışdırılır. Oh. Ümumiyyətlə bəzən tələbələr spellingləri yazanda həmişə hərfləri qarışdırırlar. Mən ona görə həmişə tələbələrə deyirəm ki, orda necə deyirsə siz də elə yazın. Okey, onsuz o formatda yazın. Necə deyir elə yazın yani. Nə dəyişdirə, nə də bir şey. Sonra uşə köçürməyə, köçürməyəcəksiz. Məsələn, deyək ki, burada belə bir adı spellinq eləyir. Düzüqəs. Bunu necə spellinq eləməli olardı? G, I, O, R, N, G, I, A. Məsələn, mən özüm belə indiyənə qədər bunu eləyirəm. Sizə bir reallığı deyim. O məsələn Adam olaraq digər 35 yaşım var, hələ də sayaqlıyıram uşaq kimi. Və mən də yalan nə deyim sizə ki, mən özüm də belə məsələn bunu edirəm. Çünki illərin təcrübəsi bu sözü e, ola bilər deyə bilərsiz ki, illərdir bu şeyi keçirsiniz. Necə ki şey, o imtahan həyecanı deyil, hə şey normal bir şeydir. İmtahan həyecanında hamıda o şey baş verir. Bax məsələn, c məsələn yazıç tökürəndə c nin əsəsi Məsələn, C səsi düzdür, i, e. -hərf. Aha, bu e hərfi var, e idi, i idi, e idi. Bax, bunlar da qarışdırlandı. Bunları öyrənmək üçün bilsiz nə edirsiniz? Sol tərəfdən C-ni e, H, C yazırsınız, sağ tərəfdən də bu sait səsləri yazırsınız və çapırən üsullarla öyrənirsiniz. Bir də ki, məndən sizə bir məsəl onları bir şəkil kimi çəkin, telefonunuzun ekranına vurun iklan e, portfolyo kimi şəkildə, profil şəklə kimi qalsın orada ki, hər gün onu gözləz görsün qız. Başa düşdünüzmü? Tamam. Qız, indi burada şərtdə nə deyir? Otel informasiyasında. Deməli gəlin baxaq. Deməli burada e, yerləşdiyi, e, yerləşmənin adını verib. Məsələn, oranın adını verib ki, Charlton Oteldə. Qalmaq günü 3 və 12, 3 gecə olacaq. Bunu verib. Uşaqların yaşı. Bilmirik nədir. Əlbəttə ki, uşaqların yaşı aşağı olar da yəqin ki. Bəlkə yəni də çox da ola bilər. Room is available bunu verib, price-a nələr daxildir? Bax inclusive often sinonimi ola bilər sizcə. Payment plan. Nə? <gülüyor> <gülüyor> <Y> <laughs> ya. Price inclusive. Deyim deyən qurtmür. Price include ya yəni, qiymətə daxildir. Məsələn məncə o bu, inclusive include nəsə normallaşdıra bilər. Price include. Və ya da payment metoda verib cavab. Düzdür, guys. Name-ə Michael verib, amma o birsə adını verməyib. Date of birth-ə guys, veribmi? Sadəcə nəyə verib? Aha. Nə İli verib. İli veribdi. Ay yazacaq ha fərqi verəcək. Adresi ver, aha, poçt kodu. İngiliscədə poçt kodlar fərqli olar, qəss. Bizdə AZ məsələn 1000, 1200 falan gedir. Onlarda məsələn 00490051 50 deyil. Onlarda biraz fərqlidir, qəss. Onlarda rəqəmlər və hərflər qarışı olur. Məsələn, mən də bir dəfə hilə öyrəndim. Bəzən poçt kodlarda ola bilər ki, 8 dənə desin. Məsələn, belə bir şey desin. Məsələn, sündə belə. Düzdür? 8 dənə dedi və ya da 9 dənə desə 2-yə bölmür. Məsələn 9 deyəndə 4-ün 5-ə ayrı yazım. Sofa tez problem olmur, amma çalışın ki, tosqodları neçə dənə demədi. Çalışın cavablarını, məsələn 8 dənə dedi, 4-ün ayrı, 4-ün də ayrı yazın. Ohunsuz da orada özü pauza verir yüngülvari. Qaf telefon nömrə görəndə həmişə başıma gələn bir hadisə var. Bunu sizə danışım. Bundan ehtiyatlı olun. Deməli 2015-ci ildə ilk dəfə imtahan verəndə, hətta 2018-ci ildə eyni halı başma gəlmişdi. Burada 6-cı məndə 10-cu sual idi, qız. Bax burada verib, hə, arxasını amma neyinir? Buradan deyirsiniz. Deməli qız, bunu elə yavaş dedi ki, dedim 100% sualiz, bu arxasını da yavaş deyəcək. Qız, o qədər cavab yerinə gəldi dedi ha. O qədər sürətlə dedi ki, onu tuta bilmədim. Başa düşürsüz? Yəni bir sualından 9-u qaçırdım məsələn listeningdə o həmişə başıma gələn həmsazədir. Yəni qəss pisi necədir? Bu ə, spelling testləriyə də axmaq test tipi yoxdur da, yəni heç yerdə görməyəcəyiniz testdir. Başa düşdünüz? Ona görə də qəss ehtiyatlı olun. İndi qəss mən bunu qoşıram, tamam mı? Bax bunu qoşıram. İc 6 sual var ha. İc 6 sual. Tamam mı? Başlayıb siz burada görürsüz, mən burada səsi qaldıracağam. Hər kəs öz səsin bağlasın. Yaxşımı? Mənnə görən səs gəlir, sizə burada bu qoşanda səs gəlir. Gəldiyi, qız. Gəlmir. Gəlmir. Yox gəlməyir. Yox. Gəlmir. Onda qız bunu çıxıb ayrıca işləməlisiniz. Bunu işləməlisiniz. Ola ermişsən məlum. Bir də vurun onu. Mən bir də vurun yenə. Yox, yox. Niye gəlməsən ki, qız? Mara oldu. Mənim tək ekran bizden, yoksa paylaşmışsınız bizden, yoxsa ofş paylaşmışsınız? Yox, qayıt, ekranı da paylaşmışam, ey, onu etməyəcə. paylaşmışam, abi. Ofş paylaşmışam, abi. Hmm. Bu biraz sizə problem yarada bilər. Necə eləyək, qayıt? Bunu işləməyiz, işte qayıt. Səsini sormaz. Aşkına qoşulmamışsın, mənim. Mən yoxu, qayıt, naşıq sizəm. qoşulmamışam, yox. Gaz, <laughs> e, gelin <laughs> böyle bir eləyək. Ben bunun linkini atıram size. Tamam mı?